Salam əziz izləyicilər. Sabunçu rayonu Zavod bir qəsəbəsində 2.7 sotun içində 2 mərtəbəli qoşa daşla tikilmiş kürsülü 5 otaqlı həyətləri satışa çıxıb. Həyəti tamirlə döşənilib, həyətinə 2-3 maşın asanlıqla daxil olur. Kanalizasiya sistemi mərkəzidir. Mərtəbələr arası monolitdir. Yola asfaltdır, məktəbə və bağçaya yaxındır. Marşrut evin yanından keçir. Qiyməti 82 min manatdır. Real alıcı olsa indirim olunacaq. Birinci mərtəbədə qonaq otağı, yataq otağı, mətbəx və sanuzel qovşaqdan ibarətdir. Daxil oluruq qonaq otağına. Bura mətbəxdir. Mətbəxlə qonaq otağı birbaşa həyətə baxır. Təkrar edirəm, qiyməti 82 min manatdır. Real alıcı olsa indirim olunacaq. Birinci mərtəbədə sanuzel qovşağı ayrı-ayrıdır. İkinci mərtəbədə 3 yataq otağı, balkon və sanuzel qovşağından ibarətdir. Monolitin üstündən laminat vurulub. Kimə qismət olacaqsa Allah xeyrini versin.